Salam dəyərli tamaşaçılar, Səs televiziyasında gündəm verişlə qarşınızdayıq. Studiyamızın bugünkü qonağı İqtisad elmləri doktoru Fikrət Yusifovdur. Fikrət müəllim, xoş gəldik. Xoş gəldik. Fikrət müəllim, bugünün mövzusu OPEC-la bağlıdır, Doha görüşü. Yəni, OPEC-in Doha'da razıqa gəlməməsinin səbəblərini siz nə izah edərdiniz? Və növbəti görüşdən gözləntilərimiz nələrdir? Əvvəl onu deyək ki, bu OPEC-in təşəbbüsündən daha çox Rusiyanın təşəbbüsüdür. Yəni, bilirsiniz ki, bütün bu neft ətrafında baş verən proseslərin praktik olaraq hamısı Rusiyanın iqtisadiyyatının çökdürülməsinə, Rusiyanın iqtisadiyyatının zəifləməsinə, bütövlükdə Rusiyanın iqtisadi cəhətdən zəifləməsinə yönəl addımlardır. Bu, elə bir o qədər siyasiləşmiş bir prosesdir ki, təbii ki, bu prosesin iqtisadi tərəfləri həddindən artıq azdır. Ona görə burada hər hansı bir mülahizə aparmaq, burada hər hansı bir proqnoz vermək, yəni mütəxəssis rəyi ortalığa qoymaq çətindir, kifayət qədər çətindir. OPEC-in bu toplantısı, əvvəla bu toplantıda, OPEC-in bu toplantısında OPEC-in bütün üzvləri iştirak eləmirdi. Bu məsələnin bir tərəfi. Digər tərəfi, İran iştirak etmirdi, çünki İran praktik olaraq bəyan eləyibdi ki, mən deməli, İran tərəf öz neft hasilatını 4 milyon barela bir gündə çatdırana qədər bu işi davam etdirəcək və bundan sonra OPEC-in təşəbbüsünə qoşula bilər neft hasilatını azaltmaqla bağlı. Və bax, belə olan halda burada aparıcı rol Rusiya mənsubdur. Siz bilirsiniz, bir qədər öncə söhbətlər, danışıqlar getdi. Əvvəlcə Rusiyanın Sankt-Peterburq şəhərində, sonra Moskva şəhərində həmən görüşün keçirilməsi ilə bağlı. Nəticə itibarilə nə Sankt-Peterburq şəhərində, nə Moskva şəhərində bu görüşlər baş tutmadı. Doha'da baş tutan bu görüşün isə əvvəlcədən praktik olaraq şəxsən mən mütəxəssis kimi bilirdim ki, bu pozulacaqdır. Çünki bilirsiniz, çağırışdır. Bu çağırışa gedirlər. Ancaq o çağırışda nələr müzakirə olunacaqdır? Deyək ki, dünyanın böyük iqtisadi bir gücünün, Amerika Birləşmiş Ştatlarının istəyinin əksinə OPEC və OPEC-də aparıcı rola malik Səudi Ərəbistanı qərar qəbul edəcəkmi? Yəni ona gedəcəkmi? Bax, bu təbii ki, bu fikirlər istəməz əsas verirdi ki, deyək ki, praktik olaraq növbəti görüş də nəticəsiz yekunlaşacaq və nəticəsiz də yekunlaşdı. Səbəb nə oldu? Səudiyyə Ərəbistanı bəhanə gətirdi ki, OPEC-ə üzv olan ölkələrin hamısı burada iştirak eləmir. Sual olunur, mən mətbuatda bir yazı yazdım, bu sualları orada vermişəm. Səudiyyə Ərəbistanı öncədən bilmirdi ki, OPEC-in hansı üzvləri Doha-da yığışacaq, hansı üzvləri gəlməyəcək. Yəni, bu OPEC-ə formal belə yığışmağın nə mənası vardı? Əgər siz orada qoyulan məsələyə yox deyəcəkdirsə, ora yığışmağın nə adı vardı? Və hesab edirəm ki, indi danışıqlar gedir, söhbətlər gedir ki, növbəti toplantı, bu qəbul olunan toplantı təxminən iyun ayında səhv eləmirəmsə olacaqdır. Və mən indən deyə bilərəm ki, o görüşdə praktik olaraq nəticəsiz yekunlaşacaqdır. Çünki burada bilirsiniz, əsas məsələ dünyanın, dünya iqtisadi məhsulunun, dünya iqtisadiyyatının dörddən birini verən böyük güc Amerika Birləşmiş Ştatlarının ştatlarına aiddir. Yəni, burada həll edici səs onlarındır. Onlar bu görüşlərdə iştirak eləməsələr də, OPEC-ə üzv olmasalar da ancaq həll edici səs onlarındır. İstək onlarındır, siyasi iradə onlarındır. Və bu baxımdan hər kəs düşünürdü, biz də bəzən belə fikirlər səsləndirmişdik ki, artıq 2 ilə yaxındır neft ölkələri praktik olaraq neft sənayesinə investisiyalar yatırtmırlar. Çünki neftin qiymətləri elə bir düşük vəziyyətdədir ki, neft sənayesinə yatırım etmək iqtisadi cəhətdən səmərəli olmadığına görə neft hasil edən ölkələr bu sahəyə artıq 2 ildir neft demək ki, yatırım etmirlər. Və nəticə itibarilə neft sənayesi elə bir sənayedir ki, ora yatırım etməsən zaman-zaman orada hasilat aşağı düşməlidir. Və bax, hasilatın aşağı düşməsi təhlükəsinə baxmayaraq, bugün Amerika Birləşmiş Ştatlarının özünün neft sənayesinin bütövlükdə ziyanla fəaliyyət eləməsinə baxmayaraq, bu ziyanı qəbul edirlər, bu ziyana gedirlər. Ancaq bax, siyasi oyunlar neft qiymətlərinin ətrafında davam eləyir və hesab edirəm ki, praktik olaraq heç kəs məsuliyyəti öz üzərinə götürüb, ya mütəxəssis olsun, ya iqtisadçı olsun, ya siyasətçi olsun, deməsin ki, sabah ya 5 gün sonra, ya 1 ay sonra, ya ilin sonuna qədər neftin qiymətlərində hansı proseslər gedəcəkdir. Bunu bir tərəf bilir. Bəli, Fikrət müəllim, siz biraz əvvəl qeyd etdiniz ki, burada Doha görüşündə iqtisadi tərəflərdən çox siyasi tərəflər özünü qabarıq göstərdi. Ümumiyyətlə, biz deyə bilərik ki, bundan sonra yəni bu siyasi tərəfdən yeni bir münaqişə ocaqları yarana bilər.
Münaqişə ocaqları yarana bilər söhbəti, yəni artıq münaqişə ocaqları kifayət qədərdir. Adətən, ümumiyyətlə, dünya təcrübəsində belə bir məqamlar var, bu tarixdə bu fiks olunubdur. Adətən, dünyada qanlı müharibələr gedəndə, qanlı toqquşmalar gedəndə, hərbi çaxnaşmalar olanda neftin qiymətləri qalxır. İndi baxın, bax, 1-2 ildir neftin, 2 ilə yaxındır neftin qiymətləri düşə-düşə gedir aşağı, 4 dəfəyə qədər aşağı düşüb. İraqda bəyəm sabitlik var, Suriyada sabitlik var və yaxud da yaxın şərq ölkələrinin hansında sabitlik var, hər yerdə qaçqınlar problemi bütün yaxın şərq hamısı Aralıq dənizi vasitəsilə Türkiyə üzərindən Avropaya üz tutubdur, Avropada böyük bir çaxnaşmalar baş verir, yəni bu ilin sonuna qədər ümumi sayı 5 milyona qədər çatacaq qaçqınlarla bağlı ciddi problemlər yaşanır. Yəni bax, bütün Ukraynanın şərqində olan müharibə, Kırımla bağlı gərginliklər, Rusiyanın Suriyaya müdaxiləsi, hərbi müdaxiləsi, yəni bax, bütün bu qanlı olaylar bu müharibə ilə müharibə demək ki, çaxnaşmalara baxmayaraq neftin qiymətləri də bir tərəfdən aşağı düşür, əksinə qalxmalı idi. Deməli, bu faktorun özü bizə əsas verir, deyək ki, burada neftin qiymətləri ilə bağlı bütün məqamlar siyasiləşibdir. Yəni, siyasi məqamlardır. Ona görə, bax, bu nə qədər ki, siyasi məqamlar burada aparıcı rol oynayır, bir o qədər də hər kəsə çətindir, ya iqtisadçı olsun, ya siyasətçi olsun, proqnoz vermək ki, sabah nə olacaq, 5 gündən, 1 aydan, ya ilin sonuna qədər nə olacaq. İqtisadi olsa, təbii ki, əgər əsaslar iqtisadi olsa, müəyyən bir təhlil eləmək, müəyyən bir götür-qoy eləmək, prosesləri dərindən izləyib, analiz eləmək, müəyyən metodikalarla. Demək olar ki, hə, yaxşı, 1-2 aydan sonra, 3 aydan sonra, 5 aydan sonra, ilin sonuna qədər hansı proseslər baş verəcəkdir. Yenə deyirəm, bizim gözləntilərimiz ondan ibarətdir ki, neft sənayesində ki, bu qədər müddət ərzində yatırım edilmir, təbii ki, hasilat azaldığına görə neftin qiymətləri qalxacaqdır. Ancaq hələ ki, bu da baş vermir. Dediyim kimi, Amerika Birləşmiş Ştatlarının neft sənayesi ziyanla fəaliyyət etməsinə baxmayaraq, bu ziyan qəbul edilir, ancaq proseslərə siyasi müdaxilə davam edir. Yəni, burada bütün oyunların hamısı bir hədəfə istiqamətlənibdir. Bu hədəfdə hər kəsə bəllidir. Amerika Birləşmiş Ştatları başda olmaqla Qərb, bütövlükdə Rusiyanın iqtisadi rıçaqlar vasitəsilə zəiflətmək, onu iqtisadi cəhətdən demək, çox gücsüz eləmək məqsədlərini qarşıya qoyurlar və bu istiqamətdə də işlər gedir. Bilirsiniz, kifayət qədər sanksiyalar tətbiq olunur, kifayət qədər başqa tədbirlər görülür Rusiya ətrafında, hərbi, siyasi və ilaxıra və nəticə itibarilə neftin də qiymətləri buraxılmır və təbii ki, bundan bütün neft ölkələri, o cümlədən Azərbaycan da müəyyən qədər ziyan görür. Düzdür, biz öz iqtisadiyyatımızı praktik olaraq 10 ildən artıq bir müddət ərzində, 12 ildir, artıq real sektorun, qeyri-neft sektorunun inkişafı yolunda çox ciddi şəkildə istiqamətləndirmişik. Bu, ölkə başçımızın, cənab prezidentin iqtisadi strategiyasının tərkib hissəsidir. 2004-cü ildə hələ bu strategiya cənab prezident tərəfindən bəyan olunub rəsmi şəkildə ki, biz sanki neft ölkəsi deyilik, yəni belə davranmalıyıq. Ancaq bu neftin qiymətlərinin son 1-2 ilə yaxın vaxt ərzində kəskin şəkildə aşağı düşməsi bu prosesləri bir qədər də sürətləndirməyə, bir qədər də sürətli aparmağa demək, tələb etdi və bu tələbə də biz cavab verdik. Son 5-6 ay içərisində, baxın, real sektorun inkişafı, azad sahibkarlığın inkişafı istiqamətində ölkədə nə qədər qətiyyətli, cəsarətli qərarlar qəbul olunubdur. Sadalayaq bir-bir onları. Demək, lisensiyaların verilməsi, yoxlamaların dayandırılması, gömrük sahəsində şəffaflıq, vergi sadələşdirmələri, ya demək, inhisarçılığın aradan qaldırılması, inşaat sahəsində bütün maneələrin aradan qaldırılması, struktur islahatları, ən böyük demək, qurumların birləşdirilməsi, ləğv edilməsi, digər bir başqa məsələ, demək, apellyasiya şuralarının yaradılması, maliyyə nəzarəti sahəsində yeni bir strukturun, dünya standartlarına cavab verən bir strukturun formalaşması, əhalinin boyunlarda olan əmanətlərinin 100% sığortalanması, bütün bunların hamısı, yəni qəbul olunan qərarların bir hissəsidir. Mənim sadaladığım bunlar qəbul olunan qərarların bir hissəsidir. Bu qərarların bəzisi birbaşa ölkə başçısının, cənab prezidentin məhz iradəsinin, siyasi iradəsinin məhsuludur. Yəni bəzən, bəlkə də adi halda o qərarları verməkdə bir qədər götür-qoy etmək lazım idisə də, ancaq bu dönəmdə cənab prezident o qərarların hamısını verdi, qəbul etdi. Yəni, məqsəd burada birdir. Ölkə iqtisadiyyatının neftdən asılılığını biz ən qısa zaman kəsiyində, yəni bir neçə il içərisində minimuma endirməliyik. Onsuz da artıq görülən işlər nəticəsində son 5 ildə ümumi daxili məhsulumuzun ümumi çəkisində
qeyri neft sektorunun payını biz 50%-dən 70%-ə qədər qaldırmışıq. Bu özü bir fantastik bir rəqəmdir. Yəni 5 il ərzində qeyri neft sektorunun payını 20% artırmaq bu az iş deyil. Sadəcə burada bizim bir dənə çatışmayan tərəf var, bu məsələdə bir çatışmayan tərəf var, bu problemdir. Bax, biz indi bütün güclərimizi, bütün imkanlarımızı bir araya gətirməliyik ki, bax, o problemi həll edək. Bu da qeyri-neft sektorundan ixracın həcmini artırmaqdır ki, bax, o neftdən gələn valyutanı biz qeyri-neft sektorundan ixracdan gələcək valyuta ilə əvəzləyə biləcək. Və hesab edirəm ki, bax, bu sürət ki, götürülübdür, iqtisadiyyatın demək ki, yeni modeli praktik olaraq ortalığa qoyulubdur. Bu modelindən biz bir neçə il içərisində o nəticələri əldə edəcəyik. Bütün bu sadaladıqlarınızdan sonra deyə bilərik mi, Doha görüşü Azərbaycan üçün də əhəmiyyət kəsb etmirdi. Yəni, neftin qiymətinin aşağı indirilməsi, Doha'dan sonra görürsünüz ki, neftin qiyməti kəskin şəkildə aşağı düşüb. Ölkəmizə təsiri minimum olacaq. Bax, bir başa desək ki, heç təsiri yoxdur, onda biz düz danışmarıq. Var, necə yoxdur? Bir var neftin, biz bir barelini satırıq 50 dollara, bir dəfə satırıq bunu biz bir günlər deyək ki, 35 dollara. 15 dollar fərq var. Demək, hər bareldə biz 15 dollar itirə bilirik. Və yaxud da tərsinə, hər bareldə biz 15 dollar qazana bilirik. Ancaq bu günləri Azərbaycan büdcəsində, dövlət büdcəsində neftin bir bareli qiyməti 25 dollardan hesablanıbdır. Yəni 25 dollardan artıq gələcək qiymət əlavəsi hesabına gələcək valyuta mədaxili neft fondunun gəlirlərini, valyuta gəlirlərini artıracaqdır. Bu da ehtiyatlarımızın artması deməkdir. Çox olar ehtiyatlarımız, ölkənin maliyyə qüdrəti, onun valyuta ehtiyatları daha çox olar, maliyyə qüdrəti güclü olar. Az olar, yenə biz azada qaynı olmağa hazırıq, çünki minimum həddə büdcəmizə neftin qiymətlərini oturtmuşuq. Yəni, burada çox qazanmağın ziyanı yoxdur. Hər halda bütün hallar üçün biz də tərəfdarıq ki, neftin hasilatını azaltsınlar. OPEC-ə daxil olan ölkələr, Rusiyanın da təşəbbüsü ilə, ya kimin təşəbbüsü ilə olsa da belə. Ki, bu hesaba qiymətlər müəyyən qədər sabitləşsin və nəticə itibarilə başqa neft ölkələri kimi biz də indi aldığımızdan daha çox valyuta gəlirləri əldə edəcək. Bunun ziyanı olmaz. Bu həm də bizim apardığımız islahatların sürətləndirilməsinə bizə maliyyə dəstəyi vermiş olar. Yəni bu baxımdan biz də maraqlıyıq ki, o qiymətlər qalxsın. Gəlin, son olaraq istərdim bir sual müraciət edeyim. Cəmiyyəti bilirsiniz ki, ən çox maraqlandıran banklarda, banklara olan, dolarla olan kreditlərdir. Ümumiyyətlə, bunun aqibətini siz necə deyərdiniz? Bunun aqibəti necə olacaq? Ailə büdcələrinə kəskin şəkildə təsir edir. Yəni, bu bugün cəmiyyətdə ən aktual mövzulardan biridir, məsələlərdən biridir. Çünki burada minlərlə yox, yüz minlərlə insanın taleyi ortadadır. Bu ətrafda çox yazmışıq, çox tanışmışıq, çox demişik və indi də deyirik, danışırıq. Məsələ belədir. Çox böyük ümidlərimiz var ona ki, Maliyyə Bazarlarının Nəzarət Palatası artıq bu ilin aprel ayının 4-də qərar qəbul etdi və bir ay müddətində banklara xarici valyutada kredit verməyi dayandırmalı və ümumiyyətlə xarici valyutada olan kreditlərlə bağlı hər hansı bir əməliyyat eləməyi qadağan elədi. Məqsəd nədir burada? Biz, mənim bilgilərimə görə, məqsəd burada bir ay müddətində, yəni may ayının artıq 5-də həmən vaxt başa çatır. Bir ay müddətində Maliyyə Bazarlarına Nəzarət Palatası mövcud durumu, yəni xarici valyutada verilmiş kreditlərlə yaranmış durumu dərindən təhlil edəcək, bankların vəziyyətini dərindən təhlil edəcək və haradasa, belə deyək, çərçivə qaydaları banklar üçün işlənib hazırlanacaqdır ki, hər bank öz fəaliyyətlə məşğul olmasın. Çünki müştəri hər bankda eyni müştəridir, bu vətəndaşdır, bu insandır. Bunun taleyidir. Yəni, bir bank ola bilməz ki, 3% güzəşt eləsin, o birisi 5% eləsin, o birisi 3-cü bank isə ümumiyyətlə eləməsin. Və yaxud da bir bank vətəndaş bir günləri manat yükü artdığına görə xarici valyutada krediti bağlaya bilmir. Bir bank ona cərmələr hesablasın, o birisi bank hesablamasın və yaxud da az hesablasın. Yəni, burada haradasa bir kompleks yanaşım lazımdır. Bir standart desəm daha düzgün olar. Standart bir yanaşım lazımdır. O çərçivə dediyimiz söhbət həmin o standart söhbəti ilə uyuşur. Yəni bir çərçivə qaydaları müəyyənləşməlidir ki, bütün banklar müştərilərə münasibətdə xarici banklarla bağlı eyni prizmadan yanaşsınlar, eyni baxış eləsinlər. Burada mən hesab eləmirəm ki, bütün yükün hamısını bankların çiyninə qoymaq lazımdır ki, banklar bu yükü çəkməlidirlər. Düzdür, banklar zamanı ilə istehlak kreditlərindən çox böyük qazanclar əldə edibdir. Ancaq buna baxmayaraq, bir günləri bankların özünün də durumu çox acınacaqlıdır. Bu baxımdan hesab edirəm ki, o yük
manat yükü, hansı ki bir günləri praktik olaraq hələ ki müştərilərin üzərindədir. İki dəfə artıq manat yükü. O yük bir neçə yerə bölünməlidir. Mən hesab edirəm ki, bunun bir hissəsini vətəndaş çəkirsə, yəni manatın birinci devalivasiyasına qədər onsuz da 0.78 1 dollar 0.78 manatdan 1 dollar 5 qəpiyə qədər qalxanda insanlar praktik olaraq etiraz etmədilər və bunu ödəməyə hazır idilər. Yəni qoy bu yük insanların olsun. Krediti götürmüş insanların olsun. 1 manat 5 qəpikdən 1 manat 55, 1 manat 60 qəpiyə qədər olan fərqi isə Mərkəzi Bank müvəkkil banklarla öz aralarında bölüşdürsünlər. Sual olunur, Mərkəzi Bankın vəsaitləri hardandır? Mərkəzi Bankın əgər başqa vəsaitləri, başqa ehtiyatları yoxdursa, heç bir problem yoxdur. Dövlət istiqraz vərəqələri buraxır. Mərkəzi Bank o istiqraz vərəqələrini çox güzəşli şərtlərlə, çox aşağı faizlərlə uzun müddətə alıb bu problemi həll edə bilər. Əslində etməlidir nəyə görə? Məntiqlə də etməlidir. Çünki bu problemi, bu dollarlaşma problemini, dollarla kredit vermə probleminin müəllifi Mərkəzi Bankdır. Yəni, heç olmasa ən azından öz günahlarını yumaq nöqtəyi nəzərindən, öz günahlarını təmizləmək nöqtəyi nəzərindən bu addım atmalıdırlar. Çünki vətəndaşın nə günahı var? Sizin, mənim nə günahım var? Biz 100 dollar krediti bağlamaq üçün demək, 78 manat xərcləyirdik, indi 1 manat 60 qəpik, 160 manat xərcləməliyik. Nəyə görə? Bizim bəyən büdcəmiz bir il ərzində iki dəfə artıb, heç bir büdcəsi artmayıbdır. Sağ olsun Prezidentimizi, baxmayaraq böhrana, baxmayaraq çətinliklərə bu ilin fevralında büdcədə çalışan bütün işçilərin əməklərini imkanlar dairəsində 10% artırdı. Amma yenə də bu iki dəfə artım deyil və bu real deyil ki, iki dəfə artırmaq mümkün olsun bugündə. Ona görə burada məsələni çözmək lazımdır. Kimsə əgər düşünürsə ki, bu məsələni uzatmaqla, vaxt keçirməklə, zaman bunu unutduracaq. Zaman nəyi unutdurur? Banklar, elə banklar var ki, praktik olaraq hər gün cərimə hesablayırlar. Faizlər də hesablayırlar. Yəni, yaralanmış bir adama qan vurmaq əvəzinə ondan hələ bir əlavə qan almaq istəyirlər. Yəni, bax, bu məsələ zamanla həll olunmur. Bu məsələ masa arxasında oturulub, gözlədiyimiz o gözləntilər ki, Maliyyə bazarlarına, Nəzarət Palatasının hazırlayacağı demək, variantlar, təkliflər olacaqdır. O təkliflərlə birlikdə demək, bu təkliflərlə həll olunmalıdır. Bir də qarşılıqlı qaydada. Bəzən belə fikirlər səsləndirdi ki, dolların olan kreditlərin müəyyən hissəsi belə deyək, müəyyən təbəqə üçün bağışlanıla bilər. Bu nə dərəcədə real görünür? Kiçik məbləğlər bağışlanıla bilər. Baxın, bizim mətbuatda var, əlbəttə var. Var, niyə ki, elə təbəqələr var, onlara güzəşdə gedilir. Elə təbəqələr var ki, onlar imkansızdır və o təbəqələr real müəyyənləşdirilir. Baxın, bizim mətbuatda çox yazdı. Ermənistanda VTB Bank, demək ki, bu Qarabağ savaşında ailələrimizin kreditlərini bağışladı. Yəni, biz də artıq eləyəcəyik. Bizim də banklar bu istiqamətdə öhdəlik götürdülər öz üzərlərinə. Yəni, təcrübədə bu şeylər var. Etmək lazımdır bunu. Eləmək lazımdır. Elə insanlar var ki, sadəcə olaraq o təbəqə müəyyənləşməlidir. İmkan yoxdur. Onu ödəməyəcəkdir. Ödəməyəcəkdirsə, bu bankın boynunda istər-istəməz yük qalacaqdır. Yəni, bu yük istər-istəməz nəticə itibarilə bankın likvidliyini pozur. Bankın likvidliyi pozulursa, o bank kimi fəaliyyət göstərə bilmir. Yəni, bax, belə problemlər var, bunlar həll olunmalıdır. Fikətəm, təşəkkür edirik. Mən təşəkkür edirəm. Salamınızı cavablandırdığınız üçün. Sağ olun, sağ olun. Mən danışdım, bir siz danışmadınız. Xatırladıq ki, studiyamızın bugünkü qonağı İqtisad Elmləri doktoru Fikrət Yusifov idi. Sağ olun, salamat qalın.